Çingiz müəllim, Azərbaycan futbolu maraqlanırsınız. Əvvəla salam belə ki, bütün milləti, xalqı, yəni bütün idmançıları, bizim futbolçuların hər bir kəsini salam verirəm. Bəli, son vaxtlar Neftçi belə götürəndə böyük bir yer tapıb özünə. Böyük bir yer. Maraqlanıram ben, sözsüz ki maraqlanıram. Hansı komandaya azarkeşlik edirsiniz? Belə məsələn götürəndə hal-hazırda qabaq Bakıya çox azarkeşlik edirdim. Amma indi Bakı görürüz ki, son vaxtlar büdrəyir oyunlarında. Amma Neftçi bu dəqiqə dərdədir. Adamın Allahı var. Yəni Neftçi o boyda gedir xaricə, Rusiyaya gedirsə, məsələn Rusiyaya gedirsə, Rusiyada o qələbələr varsa, biz buna niyə də sevinməyik? Bu bizim şansımızdır. Mən uşaqlıq illərində sənətə gəlməmişdən, aktyorluq sənətinə gəlməmişdən qabaq çox həvəsim vardı futbola. Bax, biz o dövrdə İqor Panamorovla bir məhəllə uşağı deyirlərdi, olmuşuq. O bir məhəllədə futbol oynayırdıq İqor Panamorovla. Sonra dostlarımdır, Asim Xudiyevdir, Maşallah Əhmədovdur, İskəndər Cavadovdur. Bu insanlarla çox yaxınam, ən çox Asim Xudiyevlə yaxınam. Telefonla zəngləşirik, bir-birimizin dərdinə, əsərinə, hətta onun 50-lik yubileyini mən aparmışam. 50-lik yubileyini aparanda təsəvvür edin ki, böyük bir restoranda idi və kimlər yox idi orada. Hətta Rusiyadan gələn komandalar vardı ki, Asim Xudiyev təbrikə gəlmişdi. Yəni, yaxınlığım var bu insanlarla, münasibət var. Son vaxtlar Neftçi irəlidə gedir, adamın Allahı var. Yəni, bu irəliləyiş də bizim hamımızın uğurudur, bütün Azərbaycanın uğurudur. Nəinki tək mənim, bütün həmvətənlərimizin uğurudur ki, Neftçi inkişaf edir. Azərbaycan futbolunun indi hal-hazırdakı vəziyyəti qanlı edilir? Yox, yox. Mən bilirsiniz, efir vasitəsilə canlı efirə də çıxanda hər zaman demişəm ki, o Bert Fox'u dəyişmək lazımdır. Bert Fox son vaxtlar Azərbaycanlı məşqçinin ünvanına çox yüksək ittihamlar. Bilirəm, bilirsiniz, yenə deyərəm. Özün işi. Mən kanallar ki olub, indi adını çəkmək istəmirəm, neçə kanallara mənə dəvət ediblər. Düzdür, indi kanalımız çoxdur, 9-10 televiziya kanalları var. Ələ eləyirəm ki, hara gedim, hara gelməyim. İndi bizim o dövrümüzdür. Amma haçansa, hansı idman kanalında qonaq olmuşam, mənim fikrim olub ki, onu dəyişmək lazımdır. Bilmirəm kimin burada nə şəxsiyyətliyi var, nə bununla ünsiyyəti var ki, bunu saxlayırlar Azərbaycanda. Bir dənə Azərbaycanlı bizim saxlayarlar xaricdə, yox. Saxlamırlar, heç bunların marağı da yoxdur. Amma kiminsə nə marağı varsa bunu saxlayır, burada bilmirəm. Yerli məşqçilərdən millinin baş məşqçisi olan kimi görmək istərdiniz? Yerli məşqçilərdən mən inanın ki, indi bəlkə də Ağasəlim Mircavadov bizə bu dəqiqə lazımdır, Sunan hava kimi. Bir arada işlədi o. Xəzər Lənkəranda indi səhv eləmirəmsə, orada işlədi xeyli müddət. Amma niyə uzaqlaşdırdılar onu? Birisi sındırırlar da. Ailə aktyorun özünü götürür. Səhnədə işləyirsə, demək, iş gedir. Yox. Sən elementar görsən, yerdən bir parça qızıl tapırsan. Onu biraz silirsən, parıldayır. Biraz da silirsən, yenə parıldayır. Və elə bu işlətmək lazımdır. Mən Ağasəlim Mircavadov, niyə o olmasın Azərbaycanda məşqçi, yəni yığma Azərbaycanın məşqçisindən danışıram. Çingiz müəllim, Azərbaycanda müğənni olmaq üçün səs o qədər də önəmli deyil. Yox, önəmlidir, baxmayın. Pul və sponsor daha önəmli olur da. Bəs futbolçu olmaq üçün? Burada da yenə arxa lazımdır. Mən elementar sizə bir söz deyim. Allah saxlasın bütün bağları. Mənim oğlumun çox həvəsi vardı futbola bir vaxtlar. Ona dedim, buna dedim, o dedi qoy gəlsin, bir məşq eləsin, bu dedi qoy məşq eləsin. Sonra mən gələndə ora və hiss elədim ki, kimlərinsə adamı pillə baxırdılar ki, bu filan kesin adamıdır, bu filan kesdir, bunu bıraxaq oyuna. O ilə də oyun olmaz. Və o ilə də mən oğlumu oradan uzaqlaşdırdım, yenə idmanla məşğuldur, bodybuildinglə məşğuldur.
İndi baxsız məsələn 2-3 mənə boydadır. Yəni ki, inkişaf var. Onun o sənətində bir də görəm inkişaf var. Orada dayı yoxdur. Bodybuilding bilirsiniz də, yəni o kulturizma falan. Yəni orada dayı yoxdur. Orada sırf bədən lazımdır. Orada sırf göz qabağındadır. O daşı qaldırmaq lazımdır. Da buna nə dayı. Amma futbolda görürsən ki, lazımdır. Kimsə zəng edir ki, filan kesin adamı da onu buraxın yarışmaya yetsin. Bəs özünün yəni bacarılı saydığınız futbolçu var mı? Bugünkü futbolçular üçün? Var. Məsələn, bu günləri belə götürəndə Vaqif Cavadov istedadlı bir insandır. Yaxşı da oynayır. Çünki o Cavadovlardan gəlir. Yəni İskəndər Cavadovun qardaşı oğludur. Yəni bax, bu kökün üstündən gəlir. Bu həm nə atasını qoyur bir qırağıda, nə əmisini qoyur bir qırağıda. Və sırf oyunu ilə məşğul, sənəti ilə məşğul. Belə götürəndə Mahmud Qurbanov, məsələn, indi son vaxtlar yaşlaşıb biraz. Artıq Kəpəz komandasının məşqçisi. Hə, bəli. Yəni ki, bax, o yaxşı idi o illərdə futbolu oynamağı ilə bağlı. Belə götürəndə, məsələn, Sadiqdir, Rəşad Sadiqov, Rəşad Sadiqov özü. Belə də var, uşaqlarımız var, amma görürsən ki, sıxırlar haradasa onları da. Məsələn, oynayırlar, 75-ci dəqiqədə buraxırlar yaxşı oyunçunu, 60-cı dəqiqədə buraxırlar. Bunu ilə əvvəldən biraz bıraq gör, nə oynadı da. Milliyin son oyununu izləmişsiniz Portuqaliya və Rusiya? Son oyununu izlədim mən. Yəni açmadım onu, yox. O da birisi axırda 11 metrə oldu, nə oldu vurduları, yəni. Oyunla bağlı. Belə məsələn, oyun gedirdi. Amma birisi o Rusiyanın özündə də biraz zəifçilik oldu ki, düşdülər də, onlar da biraz Rus demiş ki, düşdülər mandıraca. Portuqaliya oyundan sonra Azərbaycanla oyunda onlar qələbə gözlü, ancaq oyun heç şeyə gedirdi. Penalti olmasaydı, aydın məsələ, yükünlaşardı. İndi o penalti də yenə yuxarıdan gəlib ki, bizimkiləri vurmaq lazımdır. Onlara mənə belə gəlir ki, onlar narazısılığı olardı, böyük bir qalmaqal düşərdi oyunda. Onu da qınamaq olmaz. Hətta belə ifadələr səsləndirmişlər ki, Azərbaycan 10 nəfərlə müdafiə olunurdu. Başqa belə bir ifadə vardı. Rusiyanın müdafiəçisi Peşenko demişdi ki, Azərbaycanla heç-cə, yəni səviyyəsizlik olardı. Heç-cə olmasaydı, səviyyəsizlik olardı. Bilirəm, o da yuxarıdan gəldi ki, 11 metrənin sonunda verdilər ki, bir dənə vurmalılar. Necə də olsa, yəni... Hakim artıq ikinci dəfədir ki, yəni bizim oyunumuza düşür. İkisində də qapımıza penalti təyin edir. Bəs qapıçımız Kamran Ağayev. Bəyənirsiniz? Kamran pis deyir, pis fıratar deyir belə götürəndə. Biz qapını həmişə, hər zaman müdafiə edib, hər zaman qoruyub. Yenə o, mən Kamranı qıramıram. Bizim o müdafiəçilər ki var, hərdən onları düz bölmürlər. Düz bölüb qurmurlar. Ya da görürsən ki, o müdafiəçilər başından böyük hərəkət edirlər və çıxırlar o qapının ağzından, o qalır tək. Neynəsin? Çempionat oyunları stadionuna izləyirsiniz? Vaxtım olanda, hə. İndi yəni, biraz son vaxtlar teatrda iş problemlərim ki var, izləyirəm. Son, məsələn, çox vaxtlar gedib izləyirdim, gedirdim futbol yarışmalarına. Təmirdən sonra, açığı, təmirdən sonra hələ getməmişəm bizim meydançamıza ki, baxım görəm. Amma təmir vaxtları gedib baxırdım o təmiri, necə təmir edirlər. Tam bərpa olandan sonra getməmişəm. Şu an əhli niyə stadionlarda onları izləmir? Hə, izləmirlər. Həqiqətən elədir. Mən, məsələn, gedəndə bir neçə sənət adamları görürəm. Amma qalanları belə götürəndə izləmirlər. Özüm çox sevmişim futbolu. Hər zaman oynamışım. Hətta mən sizin yadınızda olar, yoxsa yox, 2006-cı ildə bizim incəsənətin veteranları ilə Neftçinin veteranları çıxıb oynayırdıq. O vaxt bu Azneft tərəfdə. Belə bir sual verim. Azərbaycanlı futbolçular şou biznes əhli ilə müqayisə etsəydik. Sizcə fokus kim olar? Hə, o indi baxır oyun yarışmasında da. Yox, ümumiyyətcə, yəni belə müqayisə edirik futbolçuların şou biznes əhli. Yəni belə xarakterlərini görə davranır. Cavan Zeynaldır.
Çox maraqlı idi. Yəni sırf estradadan xəbəri var, başqa şeydən xəbəri yox. Hərdən ki, Adaçıyla nə olub orada? Dedim, ada bilmirsən, boyda qalmaq olur falan. Ada yan slышал falan belə olur. Demək,